1991 yılında Azərbaycan Respublikasının Ali Soveti Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası haqqında konstitusiya aktını qəbul edir. O zaman dövlət müstəqilliyimizin lehinə Ali Sovetin 360 deputatından 258-i səs verib. 31 deputat isə Azərbaycan Respublikasının dövlət müstəqilliyinin əleyhinə səs verib. Zeynəb Xanlarova da 31 deputatdan biri olaraq Azərbaycanın müstəqilliyinin əleyhinə səs vermişdi. O bir qərinəli deputatlıq fəaliyyətində dad etdiyi dəniz kənarı hasar problemini də həll edə bilmədi. Xəzərin sahillərinə çəkilmiş hasarlar hələ də durur. Amma o şöhrətin titulun altında bir böyük adam olsaydı, bugün udan xalq olacaqdı. Bir dəfə o vaxt Nərman adına trikotaj fabriki var idi. Məhsuldar idi, işləyirdi. Çoxlu qızlar çalışırdı. İndi də yəqin ora çalışır, Nərman o trikotaj fabriki. Bu qızlar yataqxanada qalırdı. Elə sonra 20 ildir orada, 25 ildir qalmışdı. Və direktor gəldi, bunlara deyib ki, siz buradan çıxmalısınız. Mən bu yataqxananı satıram və özəlləşdirirəm. Təsəvvüzə gətirir, 25 ildir bu adam burada ömrünü qoyub yaşayıb. Bunları buradan çıxardırlar və mən iki millətvəkili qadından müraciət etdim. Dedim ki, qızlarla görüşmək lazımdır. Azından onların hüquqlarını müdafiə eləmək lazımdır. Və millətvəkillərini götürdüm. Gəldilər yataqxanaya, direktoru da çağırdım. Məşvərət, məsləhət, danışdıq. O yüzden qızlar da belə dayanıblar hamısı çöldə. Tez-tez də çıxıram çölə gəlirəm, deyirəm qızlar, yaxşı olacaq. Qızlar yaxşı olacaq. Siz bu yataqxanada qalacaqsınız. Sizin də filan. Girirəm, çıxıram, girirəm. Bir də sonuncu dəfə çölə çıxdım. İçəri qayıdanda gəldim gördüm ki, direktorla millətvəkilləri artıq padruşka olublar. Dost olublar. Duruq olublar bir-birlərlə. Artıq direktor bunlara yer ayırdı. Bunlar yun əyirəcək, corab toxuyacaq. Artıq qızda bunların yeri var. Bunu genişləndirmək istəyirlər. Qızlar yaddan çıxdı. Bu da mənim, bizim millətvəkillərimiz. Və düzdür, mən o qızları orada saxlamağı bacardım yataqxanada. O yataqxana özəlləşdi də. Hər kəs öz otağını satdı, götdü özünə mənzil aldı. Amma mən bunu etdim. Amma millətvəkilləri biznesini genişləndirdi, sexlərini genişləndirdi. Əzizlərim, biz danışırlar ki, millətvəkili qanunları hazırlayandır. Qanunları, nə bilim, həyata keçirəndir. Başa düşürük, bəs yaxşı, geçsinlər bizneslə niyə məşğul olurlar? Niyə görə villaları çoxdur, maşınları çoxdur, hər şeyləri niyə görə bunlar üçün mübarizə aparırlar? Elə getmişdilər orada, mübarizə aparırdılar ki, o qızlar o yataqxanada qalsın, o 45-50 yaşında qızlar. Budur da bizim millətvəkilləri, biz onlardan nə gözləyək? Elə gözləməyək, özümüz edək nəyisə özüm üçün. Məndən bu qədər sarı-safra baxdırlar.